Ne oldu okuyorsan? Bu da bir benim mesela ben öyle başa düşürüm yani ki hiç kimi görmüyorum hiç kimse. Yok öyleyden gelir o ona göre gözün. Ne bileyim indi vallahi bilmiyorum. Herden açır da gözün. Buyurun verek mikrofonu. Ben özür istedim yani o mahnındaki o duygu var. Sen de yumda köyüm gözü. Ben mesela ben bazen Seygen Muğam okuyanda bir hazin musiki olanda istesem bile gözümü açabilmirim. Həqiqətən bu yani müğənnilər var, gülə gülə Seygə oxuyur. Özündə olursa. Belə mənə çatmır o şeylər. Gülə gülə vallahi Seygə oxuyur. Yan muğam. Sonra o ürəyə toxunan yerlər ki var, o ürəkdən oxuyanda istər istəməz göz yumulur. Bu olur. İmicin də mübarəkdir, gözəlsən vallahi. Çox sağ ol. Vallahi çox gözəlsiniz. Günü gündən gözəlləşir. Vallahi günü gündən gözəlləşir. Bayaq kimə dedin? Dedin ki, yaman cavansan sən də. Necə dedin? Vallahi o müəllim həmişə cavandı. Bəli, köyün xəmir biz belə elə nəsillik idi, biz cavan nəsillik. Maşallah elə gözəl də cavabını verdi. Vallahi mən o qədər onu gözəl görürəm o insanı, o qədər yaxşı görürəm, o qədər pozitiv görürəm bu insanı. Necə görmüşəm elə də görürəm həmişə. Niyamətdin müsahibi. Alqışlayaq Niyamətdin müəllimi. Doğrudan da hər il dəbdə də bu kişi. Yəni bir il deyək ki dəbdən düşdü. Yəni hər il sevilir Niyamətdin müəllim. Çünki mahnıları gözəldir, nəğmələri gözəldir. Bir mahnı deyil, iki mahnı deyil və müəllimin adından gözəl ifalar var. Hətta mən bir il bundan öncə eşitdim ki gecələr də oxuyub Niyamətdin müəllim. İlk ifası da Niyamətdin Musayev olub. Niyamətdin müəllimin ifasında seviblər, bəyəniblər, qiymət veriblər. Onun möhürünü elə Niyamətdin Musayev vurub, təbii ki, onu hər kəs bilir. Mikrofona deyin, buyurun. Sizin verdiyinizdə mən onu oxudum. Gecələr, aha. Gecələri. Sonra o başqa bir müğənni də vardı, o da oxudu. Bahar xanım idi. Bahar Lətif qız, aha. Qulaq astı siz, mənə də qulaq astınız. Sonra o gecələrə də qulaq astınız. Könül Xasiyeva da oxuyub onu. Hə. Qazi dedi ki, sizdə tamamilə düşündürən bir səsdir, düşündürən bir nəğmədir. Ay, sonu demişdim bir dəfə. Yadınızda var mı? Nəsə... Mənim yaddaşımdan. Yo, yadımdadır. Sizdə o gecələr, yəni oxunuş tərzində müəllimin düşündürür adamı. Düşündürür, hə. Doğrudan da. Səmət müəllim, hazırsınız? Mən piyaniram. Həmişə. Sovet dövrünün piyaniriyəm, həmişə hazıram. Ne okuyacaksınız? Gözel bir ifa təqdim edin, xayiş edərdik. Dönən deyil, artıq 14 il, 15 il bundan qabaq Hikmətin yazdığı gözəl mahnı və Hikmətin mahnısını okuyacağım ifa. 14 ildə oxumayıb efirdə, indi Ayzaur çəkir, başlayıb oxumağa. Niye Rasqub belə... Alacağım. Söz verirəm. Gəlin belə eləyin. Söz verirəm, ona hətta klip də çəkdirəcəm. Ya mənim... Səmet dedi, qutardı. Gəlin... Bu cür eləyək. Hikmətin repertuarı deyildi ki, onun yanında bəstəsi deyildi ki. Siz də öz ifalarınızı da oxuyun. Elə bir ki, 14 il bundan öncə heç oxumamışsınız. Yo, zor. Elə bir ki, heç oxumamışsınız. Zor, xayiş edirəm. Aha, oxusun görək də, mı? Mən eşitməmişəm onu. Ben niyə oxumayım, onu, mənə yandıran o da 14 ildə oxumayıb. İndi zavur çəkir deyə bəni, ona görə... 14 ildən sonra ki, ay zavur çəkəcək Hikməti, onda yox. Mən bir sözlə icazə verin deyim. Buyurun. Bu kollektiv ki var, siz varsınız. Birinci dəfədir mən belə şən, əhvar, ruhəli oluram. İlk dəfədir. Neçə verilişiniz olub, mən belə olmamışam. Belə, yəni, əhatə, xoş təsir bağışlayır. Həmi münasibət qurmaq, aparıcıdan çox şəhslidir. Həmi əhatə olunan insanlar, adamları, bəli, çox xoş təsir bağışlayır. İndi Səməd müəllim də onu oxusun. Qulaq asın. Səməd müəllim olma nəğməni. Səməd müəllim gözəl sənətkardır. Həməşə də, hər yerdə də haqqı tərif et. Yəni. Buyurun Səməd müəllim. Gəlsin Səməd müəllim. Gözəl sənətkarı sözü Əlimir Əlibin yanında deyə bilərsiniz. O artıq özü deyir. Sən... Özü deyir, düzdür. Yeni mağını. Ayzaurda yeni mağını.
Ala gözlü zon çevirdi, gördü gözüm sevdiklerini. Doğransam da dilim diri, gönlüm senden dönem değil. Ala gözlüm gon çevirdi, gördü gözüm sevdiklerini. Doğransam da dilim diri, gönlüm senden dönem değil. Günü solmuş bir bülbüle, gemlenmeli sınır neye? Huzuruna geldim diyen, gönlüm senden dönem değil. Gül solmuş bir bülbüle, gemlenmeli sınır neye? Huzuruna geldim diyen, gönlüm senden dönem değil. Alkışla! Gel körülür ola kalbim diye güle çekmeye gel. Sevdiğim sınarım körüm senden döner diye. Gel körülür ola kalbim diye güle çekmeye gel. Sevdiğim sınarım körüm senden döner diye. Tez girilsen, gündüzlerse görünmüşsen, bu sevgime gel inansın, gönlüm senden dönem değil. Yuhuma tez girilsen, gündüzlerse görünmüşsen, bu sevgime gel inansın, gönlüm senden dönem değil. Gülü solmuş bir bülbüle, gemlenmeli sınır neye? Hüzuruna geldim diyen, gönlüm senden dönem değil. Gülü solmuş bir bülbüle, gemlenmeli sınır neye? Hüzuruna geldim diyen. Senden dönem değil. Gel körü bir ola kendem diye güle çekmeye gel. Sevdiğim ısrarım körüm senden dönem değil. Gel körü bir ola kendem diye güle çekmeye gel. Sevdiğim ısrarım körüm senden dönem değil. Dönem değil körüm senden dönem değil. Sevdiğim ısrarım körüm senden dönem değil. Dönem değil körüm senden dönem değil. Sevdiğim gönlüm senden dönem değil gönlüm senden dönem değil. Sevdiğimi bilsin oğlum gönlüm senden dönem değil. Hikmet Aslanov, alkışlar. Mahmut hoşumuza geldi. Geçen gidi menele gelir. Hani yemedim elim? Uygun. Ne kadar pul, pulsuz vermişsin ha? Pulsuz yoksa yani... Demek ki o vakti bütün mağnaların bir kıymeti var idi. Aha. $100 büyük pul idi. Neçə 14 il bundan qabaq? 15 il bundan qabaq. İndi o mağnı... 1000. İndi o mağnı azı 15-20 min manat onun kıymeti var. Nə danışır? Bəli. Elə yazılır ki. Bu onun milyonçu olar. Vallahi elə o türə. Könül, buyurun ya mədəmən. Yönesə demək istəsə buyurun. Heç nə demək istəmirəm mən. Nə danışır bu? Neçə manat dedin? 15 min. 15, 20. Bəlkə fikirləşəsən. Aha, isə 15 minə mane ola. Nə danışır? Türkiyə. Türkiyə olur o. Bu mahnını Türkiyə satsa azı 15-20. Yaxşı belə de. Bu mahnını cüt oxumusuz qabaqlar Sevda xanımdan. Sonra niyə tək oxudunuz? Sonra tək oxuduq. Tək oxuduz, elə belə oxuduz da bir-iki dəfə və s.
Alkış. Okuyandan sonra beni alkışlamadınız. Demeli yaxşı oldu. Da, yaxşı. O efirlerde de okuyun. Kardeşi biraz ürəklensin. Söz verirəm. Bəs bundan qabaq dedim axı. Biz dəstək olacağıq ona inşallah. Bunun müğənliyi fəaliyyətində mütləq dəstək olmalıyıq ona. Hikmət bəstələrinin gözəldir. Qulaq asmışam çoxsuna. Amma demirlər bu Hikmətin bəstəsidir. Demişsiniz həmişə? Özündən soruşun. Valla Hikmət, biz xoş gəlmişik sizin ocağınıza, sizin işığınıza. Mən Nəmət Məm özür istəyirəm sizdən. Böyüklərimizdir. Mən Nəmət Məmin sənətini sevib müğənni olmuşam. Bunu hər kəs bilir. Ən azından Cabbar Musayev bilir. O vaxt Cabbar Musayev deyəndə hələ bir mahnı oxu görüm nə bilirsən. İki dən mahnı oxudum, dedi, bu başa düşdüm. Keç üçüncü mahnıya. Yenə üçüncü mahnı səndə mi yenə Nəmət Məm mahnılarıdır? Dedi, hə, başa düşdüm sənə mahnı yazmaq lazımdır, baxın. Sən Nəmətli müəllimi sevib müğənni olmuşsan. Mən ona paxıllıq eləyib, bəli. Paxıllıq eləyib müğənni olmuşam. Nəmət Məmi sevməyən yoxdur. Əgər sevməyən varsa, demək o insan həyatda yaşamır da, ölü kimi bir şeydir. Və Nəmətli Məmdə mənim üçün nəmişə deyirdi, o ağlayan qız var, bax, ağlayan qız, bu mahnı o yaxşı oxuyar. Və mən çox xoşbəxt bir insanam ki, bütün tamaşaçılara məni tanıtdırıb məhz Cabbar Musayevin mahnıları və sevmişəm Nəmətli Musayevin mahnılarını və bugün insanlar məni Cabbar Musayevin mahnıları ilə sevilir və çox xoşbəxtim ona görə ki, Allah mənim arzularımı verdi, Nəmətli Musayevin də mənim üçün yazdığı mahnıları oxumuşam. Onu mənim üçün bir albom silsilə mahnılarımız var bizim birlikdə işlədiyimiz mahnı. Onu Könül xanım vermir mənə, Nəmət müəmm. Onu deyir mənim də o mahnı. Evimi yıxma gülüm. Zahar müəllim özü onu çox istəyir. Sizin çox sevdiyiniz bir mahnı var. Və mən dünyanın ən xoşbəxt insanıyam, Nəmət müəmm. Allah sizi var eləsin. Biz Nəmət müəmmlə yol yoldaşı olanda, mən yolda ağlayırdım, Cəbbar. Allah haqqı. Ki, inanmırdım ki, mən bu insanla yol yoldaşı olmuşam. Çünki o qədər böyükdür mənim üçün, hal-hazırda da elədir və mən heç vaxt ona sən sözü deməmişəm. Həmişə siz olaraq müraciət eləmişəm, çünki mən onu çox böyük dahi görürəm. Yəni, Nəmətli müəllimin sənətini dəyərləndirən insan başa düşər ki, Nəmətli müəllim nədir? Mən o qədər həyəcan keçirirəm indi ki, mən burada oturmuşam. Bu iki bəstəkardan mahnı oxuyandan sonra mənim fəaliyyətim başladı. Hikmətlə və bugünəcən də Hikmətlə gedir fəaliyyətim. Nə üçün? Hər yerdə sənə qurban olum, bir də ki, geri dönsən mansı. Və bütün müğənlilər onu deyər ki, demək olar ki, 80% toylarda oxuyur, el şənlilərində oxuyurlar. Onun üçün bir daha yenə deyirəm, Zemfir Əliş qızının sözlərinə yazmışdı Hikmət və yenə müraciət eləmişəm mənə mahnı versin və onun zəhmətini heç vaxt itirənmərəm. Mən həmişə Hikmət Məmin mahnılarını oxuyanda onun sözlərini, musiqisini deyirəm Hikmət Məmin. Onu danmaq olmaz. Kim danırsa demək ki, o zəhmətini itirir onun. Aydındır. Mikrofon verək ki, Nəmətli müəllimə. Nəmətli müəllim, çox müğənnilər sizin oyucunuzdan su içib. Hə? Talantları vardı. Bu da içib su. İçməmiş olmaz. İçməmiş olmaz. Mən Səzdar deyim ki, həqiqətən, mən həməşə həyatımda ciddi bir insan olaraq, əxlaqlı bir adam olaraq, hamısı bilir. Sənət dostlarının da arasında da, kimlə də yol yoldaşlığı eləyirəm, onlar da görür o mədəniyyəti, o sadəliyi də. Qaldı ki, sənət aləmində hər kəsənin özünə məxsus ifa tərzi var. Nazəni xanım da çox sağ olsun ki, onun vicdanı var ki, belə açıq deyir. Elələri var, ifa eləyir, heç siz demişkən vurgulamır ki, hə, ki nədir, nə dökür. Mən də təşəkkür edirəm onun səmimiyyətinə, onu vurgulamaq. Qaldı ki, ondan da sonra tədricən başqa-başqa nəğmələr ifa elədi, daha da özünə gözəl tamaşaçı cəlb elədi. Yoxdur. Yəni, davam elədi. Yenə siz deyir, yoxsa su? O su içmək deyəndə, yəni ki, vermisiniz bu suyu? O janra müraciət eləmək deməkdir. O janra hamı elə... Aha mı o sudan içir? Qaynanmış sudur yoxsa qaynanmamış? Qınatlar gələn sudur. Bulaq suyudur, aydındır. Hə? Bulaq suyudur. Biz gecə gündüz Nəmətli müəllimin mahnılarına qulaq asasa böyümüşük. Valla, mən balaca uşaq idim. Balaca o Karpatı, Vesna magnitofonlar vardı. Onlara qulaq asasa səhərə qədər gecələr.
ondan ruh alıp, ondan qida alıp, ondan bəhrələnib biz sənətə... Respublikanın xalq artisti Niyamettin Musayev artıq aksiomadır. Hikmet artıq aksiomadır.